Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazar. Rusiyalı erməni milyarder Qarabağa gələrək dünya ermənilərini birliyə çağırdı. Rusiya vətəndaşlığından imtina edərək Qarabağa köçmək niyyətində olduğunu bildirən Rusiyalı milyarder Ruben Vardanyan dünya ermənilərinə Qarabağdakı haylara dəstək üçün müraciət edib. Moderator AS xəbər verir ki, Nefs AM-ın yaydığı məlumata görə Vardanyan video müraciətini Xocavənd rayonunun işğal altındakı Sıtraşın adlandırılmış Şıx Dursun kəndində yerləşən 2040 yaşı olduğu iddia edilən nəhəng qoca çinarın yanında dayanaraq ünvanlayıb. İnanıram ki, 2020-ci il müharibəsindən sonra biz bütün dünya ermənilərə artsaq xalqı ilə bir yerdə olmalıyıq. Biz onlara nəinki simvolik dəstək verməliyik, həm də əməldə kömək etməliyik. Artsaq dünya erməniliyinin mərkəzidir deyə Rusiyalı erməni milyarder çərənləyib. O Rusiyaya Qarabağdakı mövcudluğuna və sülh məramlı qoşunları tərəfindən buradakı erməniləri müdafiə etməsinə görə minnətdarlığını bildirib. Düşünürəm ki, sülh məramlıların mandatı dəqiqləşdirilməli və artsaq xalqının təhlükəsizliyini öz gücümüzlə təmin edə bilənə qədər onların qalma müddətləri artırılmalıdır deyə erməni milyarder vurğulayıb. Vardanyan soydaşlarına müraciət edərək bildirib ki, bugün vəziyyət təxminən 100 il əvvəl ermənilər öz güclərini toplayaraq silahsız bir şəkildə Sərdarabadda düşmənin qarşısını alan möcüzə göstərdikləri zaman kimidir. Hatırladaq ki, 44 günlük savaşdan öncə və sonra Azərbaycan torpaqlarında məskunlaşmış haylara mütəmadi maliyyə yardımı edən Ruben Vardanyan avqustun əvvəlində, yəni Laçın şəhəri Zabux və Sus kəndlərinin boşaldılması məsələsi gündəmə gəldikdən sonra Qarabağda Artsaxın təhlükəsizliyi və inkişafı cəbhəsi yaratmaq təşəbbüsü ilə çıxış edib. Sözsüz ki, bu hay milyarder Rusiya vətəndaşlığından Putin rejiminin icazəsi olmadan imtina edəcəyini bildirərək öz başına Qarabağa gələ bilməz. Bu da Azərbaycan torpaqlarında haylarının kökünün kəsilməsindən qorxuya düşmüş imperiyapərəst Kreml ideoloqlarının layihəsidir.